Kürəkçay müqaviləsi. Pənahxan gücləndikcə pərakəndəlik tərəfdən olan feodalların, məliklərin pozuculuq fəaliyyətləri də artırdı. Bunun qarşısının alınması hərbi siyasi baxımdan zəruri idi. Belə olmasa xanlığın ərazi inzibati bütövlüyü itirilə bilərdi. Bu tarixi həqiqəti ilk mənbələr də təsdiq edir. Mir Mehdi Xəzani çox haqlı olaraq yazırdı. Bu Qarabağda ki, 5 mahal bundan əqdəm xəmsə mahalı işlaq olurmuş və şimdi hər birisi bir qeyri isim ilə adlanırlar. Mirzə Adıgözəl bəy Qarabağdakı feodal mülkləri məlikliklər haqqında yazırdı. Bu mahalların biri Dizaqdır. Məlikləri Məlik Yeğan adlanır. O, Loridan qaçıb gəlmiş Nadir Şahın səltənəti dövründə və onun əmri ilə məliklik taxtında oturub hörmət qazanmışdır. İkincisi Vərəndədir. Məliklikləri Məlik Şahnəzərlilər olmuşdur. Onlar daha qədim bir nəslə mənsub və daha çox etibar sahibidirlər. Əsilləri də Göycə əsilzadələrindəndir. Sonra oradan qaçaraq gəlib Qarabağda Vərəndə mahalının məliklik camından sərxoş olmuşlar. Üçüncü Xaçındır. Məlikləri Həsən Cələlyan övladıdır. Onlar riyasət gəlininə gözəllik verib hökmran olmuşlar. Bu ailə məliklik mənsəbindən məhrum olduqdan sonra bu mahalın müstəqil bir məliki olmamışdır. Axırda mərhum Pənah xan Cavanşirin dövlət günəşi və şövqət bayrağı riyasət üfüqindən baş vurub, Qarabağ vilayətinin bütün sahəsini cəlal və dəbdəbə ilə işıqlandırdı. Bu zaman Xızırıstanlı, indiki adı Xındırıstan, Məlik Mirzə xan, bu əbədi dövlət məmurlarının əmri ilə məliklik sikkəsini adına kəstirdi. Ondan sonra da oğlu Allahverdi və nəvəsi Məlik Qəhrəman məliklik bayrağını göylərə qaldırdılar. Dördüncü Çiləbörd mahalıdır. Məlikləri Məlik Allah quludur. Əsilləri Mağavizdən gəlmədir. Bunlar gəlib Çiləbörddə məlik olmuş, Tərtər çayının ortasında vaqe ən möhkəm bir məmləkətdə yerləşmişlər. Çox çətin bir yolu olan Çermux qalasını Çiləbördün müxtəsər adıdır. Özlərinə məskən, sığınaq və mənzil etmişlər. Çiləbördə müstəqil olaraq yiyələnmiş və böyük bir şöhrət qazanmışlar. Nadir Şah ona sultanlıq rütbəsi və xələti verdi. 5-ci Talış mahalıdır. Məlikləri Məlik Usubdur. Əsilləri Şirvandan gəlmədir. Bir müddət Talış kəndində sakin olmuşdur. Onlardan bir çox dəfələrlə məliklik etmişdi. Sonralar Məlik Usub Gülüstan qalasını zəbt edib, orada sakin olmuşdur. Qarabağ məliklikləri Vərəndə 1603 Göyçə mahalından, Çiləbörd 1637 Zəngəzurdan, Sünikdən, Xaçın 1. Vərəndə 1603 Göyçə mahalından, 2. Çiləbörd 1637 Zəngəzurdan, Sünikdən, 3. Xaçın 18-ci əsrdə yerli. 4. Dizaq 18-ci əsrin əvvəlləri Lori vilayətindən. 5. Gülüstan Talış 18-ci əsrin əvvəlləri Şirvandan, Qəbələ Sultanlığının Niç kəndindən. Beləliklə, Xaçın istisna olmaqla Qarabağdakı digər məliklər və onların mənsub olduqları nəsillər əslən Qarabağdan deyildilər və bu diyara başqa yerlərdən gəlmək idilər. Özü də erməni deyil, keçmiş Alban nəsillərinin nümayəndələri idilər. Buna görə də erməni millətçilərinin Azərbaycana qarşı ərazi iddialarına haqq qazandırmaq üçün həmin məliklərə erməni dövlətçiliyinin davamı kimi baxmaları kökündən yanlışdır. Daha doğrusu elmi saxtakarlıqdır. Digər tərəfdən gəlmə məliklər Qarabağda mahal başçılığını ələ keçirdikdən sonra kiçicik də olsa heç bir dövlət birləşməsi yarada bilməmişdilər. Onlar bir-birindən təcrid olunmuş, çox zaman isə bir-biri ilə çəkişən mahal başçıları səviyyəsindən yuxarı qalxa bilməmişdilər. Bundan başqa yuxarıdakı cədvəldən göründüyü kimi, Xaçın istisna edilməklə 17-ci yüzildən əvvəlki dövrdə onların Qarabağda kökü yoxdur. Məliklər Qarabağda feodal dağınıqlığının güclənməsini istəyən qüvvələri təmsil edirdilər. Məliklərin separatçı mərkəzdən qaçma fəaliyyəti xanlıqda və bütün ölkədə gedən mərkəzləşdirmə işinə mane olurdu. Onların yadelli qüvvələrin Qarabağa hücumunun həyata keçirilməsində iştirak etmələri Qarabağ xanlığının müstəqilliyinə ağır zərbə vururdu. Buna görə də məlikliklərin separatçılıq meyillərini aradan qaldırmaq üçün götürülən tədbirlər etnik konflikt olmayıb, Qarabağ xanlığının müstəqilliyinə qarşı yönəlmiş qəsdlər əleyhinə mübarizə idi. Xəmsə məlikləri
Şəhərdən Pənah xanın hakimiyyətini birinci olaraq tanıyan Məlik Şahnəzər oldu. Bu, İbrahim Xəlil ağanın Məlik Şahnəzərin qızı Hürzatla evlənməsi ilə nizama salındı. Xaçın Məliyi Ulubab Ballı Qayada məğlub edildikdən sonra Pənah xanın hakimiyyətini tanıdı. Dizaq, Çiləbörd, Talış məliklərinin düşmənçilik siyasəti isə bir neçə il sürdü. Əhməd bəy Cavanşir yazır, qonşu vilayətlərdən toplanmış xəzinə pullarını saxlayan Tuğ və ya Dizaq Məliyi Yeğan öz oğulları və qohumları ilə birlikdə kəskin müqavimət göstərdikdən sonra onların bir hissəsi qırılmış, bir hissəsi isə İslam dinini qəbul etmişdi. Çiləbörd Məliyi Allah qulu Sultan əvvəlcə onun təbəliyini qəbul etmiş, lakin sonralar xəyanətdə ittiham edilərək Pənah xanın əmri ilə öldürülmüşdü. Onun qardaşı Məlik Hətəm, Talışın 5-ci Məliyi Məlik Usubla ittifak bağlayıb, uzun müddət öz obalarını Pənah xan dəstələrinin hücumlarından müdafiə etmiş, lakin Mardakir kəndində məğlub olduqdan sonra Tərtər çayının yuxarılarında yerləşən Alınmaz Cermux qalasına çəkilmişdi. Bir ilə qədər qalada qaldıqdan sonra nəhayət öz ailəsi ilə birlikdə qürbət ellərdə nicat axtarmalı olmuşdu. Lakin onlar bununla öz siyasi fəaliyyətlərini bitirmədilər. Belə ki, sonralar onların həm özləri və həm də övladları birincinin oğlu Məlik Məcnun daim Qarabağa hücumlar edirdilər. Pənah xanın məlikləri tabə etmək yolunda qazandığı uğurları onun oğlu İbrahim xan davam etdirdi. Qarabağ məliklərindən Dizaqlı Yesay, Çiləbördülü Məcnun və Gülüstanlı Bəyləryan İbrahim xana tabi olmaqdan imtina etdilər. Vərəndəli Məlik Şahnəzər və Xaçınlı Mirzə xan isə İbrahim xanın hakimiyyətini qəbul edərək onun yaratdığı vətənsevər qüvvələr birliyinə qoşuldular. Müttəfiqlər 1781-ci ildə Tuğ qalasını mühasirəyə aldılar. Məlik Yesay təslim oldu. Burada hakimiyyət Məlik Bahtama keçdi. Lakin tezliklə o da dönük çıxdı. İbrahim xanla separatçı məliklər arasındakı mübarizəyə 1783-cü ildən Rusiya dövləti də qarışmağa başladı. Cənubi Qafqazı işğal etməyə çalışan Rusiya burada Azərbaycan ərazisinə həmin məliklərin köməyi ilə Xristiyan dövləti, daha doğrusu özünə dayaq yaratmağa çalışırdı. Bu zaman İbrahim xan özünün yüksək diplomatik bacarığı sayəsində düşmənçilik edən məlikləri Şuşaya toplaya bildi. Sənədlər əsasında onların Qarabağ xanlığına xəyanət etdiyini sübuta yetirərək onları həbsə aldırdı. Məlik Məcnun və Abov Şuşa həbsxanasına salındı. Məlik Bahtam isə günahlarına görə Ərdəbil xanına verildi. Məliklərin müttəfiqi Gəncəsər monastırının katolikosu Johannes qardaşı ilə birlikdə tutulub cəzalandırıldı. Lakin Şuşa həbsxanasındakı məliklər qaça bildilər. Onlar Tiflisə gələrək burada Qarabağ xanlığına qarşı hazırlanmış qəsdi Gürcü Can İrakli 1744-1798 və Rus polkovniki Burnaşovun köməyi ilə yerinə yetirməyə girişdilər. Qarabağ xanlığına qarşı xaç yürüşünə başlayan düşmənlər Gəncəyə yaxınlaşdılar. Lakin 1787-1791-ci illər Rusiya-Türkiyə müharibəsinin başlanması nəticəsində bu xaç yürüşü baş tutmadı. İbrahim xan müstəqil Qarabağ xanlığının bütövlüyünü qoruyub saxlaya bildi. 1795-ci ilin yayında İranda hakimiyyəti ələ alan Ağa Məhəmməd Qacar 1742-1797 Qarabağ xanlığına hücum etdi. Şuşanın 33 günlük mühasirəsi uğursuz oldu. Şuşadan sonra o Tiflis üzərinə yeridi və Zubovun komandanlıq etdiyi Rus qoşunlarının hücumu ilə Ağa Məhəmməd Qacar geri çəkildi. Rus çariçası Yekaterinanın 1764-1796 ölümü ilə və Zubov da Azərbaycandan geri çağırıldı. 1797-ci ildə Ağa Məhəmməd Qacar yenidən Qarabağa hücum etdi. Şuşanı tutdu, lakin burada öldürüldü. 18-ci yüzilliyin sonları 19-cu yüzilliyin başlanğıcında Rusiyanın Cənubi Qafqazda, o cümlədən Azərbaycanda işğalçılıq fəaliyyəti gücləndi. 1801-ci ildə Gürcüstan imperiyaya birləşdirildi. Azərbaycanın Carbalakən cəmaatlığı 1803 və Gəncə xanlığı 1804 işğal olundu. İbrahim xan belə bir vəziyyətdə Rusiya qoşunlarının komandanı P.D. Sisyanovla 1802-1806 Kürəkçayda müqavilə bağladı. Kürəkçay müqaviləsinə sənəd 2. Əsasən, Qarabağ xanlığı məhz müsəlman Azərbaycan torpağı kimi Rusiyaya ilhaq olundu. Tarixi reallığı əks etdirən Kürəkçay müqaviləsi eyni zamanda Qarabağın o cümlədən bu diyarın dağlıq hissəsinin Azərbaycan xalqına məxsus olduğunu sübut edən ən mötəbər sənəddir.